Musa peyğəmbərinçi, hə, Allah mənə dediyi, bax yer buradır. Allah mə demiş idi ki, bir dən daş olacaq. Məs o daşın yanında balığı itirəcəksiniz. Və daha doğrusu bunlar bu deyim, gedə qadıllar balığı harda itirmişdin? Belə bir tar tə var, belə bir məsələ var ki, e, balığı itirdiyin yerdə, balığın dirildiyi yerdədir həmin o şəxs. Kirə qaytdılar bular balığı, yəni belə deyək, ilk səfər halda dincəlmişdirlər, ora qayıtdılar və orada belə insan gördülər. Bu adam üzündən belə nur yağır, sanki ilahi rəhmətə bürünüb. Sanki bu adamda xüsusi bir qeyri-adi elimlər var. Həm o daşın, yəni adamı görürlər. Daha vaxt geri qayıdlarlar artıq. Musa peyğəmbər bununla danışır. Bu adlar Musa-hib Musa, Musa peyğəmbər həmsöbhəti Söhbətirlər və deyək ki, bəs məsəllən elm almaq istəyirəm. Mən bir şey deyim, inşallah dəyərləsə, mən başqa mənbədən sizə məlumat verəcəm, hələ ki bundan danışdım, çünki bu ayələrləndi. Bəzi mənbələr var da ki, mənbələri hamısına qeyd eləyəcəm. Əllâmə Əcizin kitabında var, Şeyx Əbdülcəb kitabında var ki, şəriət elmlərində Musa peyğəmbər daha savad idi. Şəriə hüqumlərdə Musa peyğəmbər daha savadlı olub. Amma, eee, bərançə bir məsələlərin, qeybi məsələlərində, fəlsəfəsas -fəlsəf baxımından bu adam, adı Xızır. Bilirik, o adam daha savadlı olub. İndi bu adama niyə Xızır deyirdilər? Nə üçün xızır ona Xızır deyirdilər? Onda bir əla bir dərsi var. İnşallah gələndə siz anasın qeyd eləyəcək. Bu bir növ tanışıqdır. Qısa qısa məlumatlar. Dedi ki, yox sən mənə tab getməcərsən. Gücün çatmaz. Musa söz verir ki, mən səbirli olacağam. Qula, bu hamısı ailəmizdir. Hələ biz ailəmiz oxuyuruq. Gedir ailələrlə. Hər ikisi və ya hər üçü. Çünki ikisi getsələr bəs Yuluşa hara yox oldu? Ya hər ikisi, ya hər üçü düşüllər yola. Yuluşa bir səs danışib eləmir. Artı söhsöhbət olur, söhbət gedir onların ims arasında. Ya 2-ci düşlər yola, ya 3-cü. Yəni 2-ci düşlə bəs yuğuşa hara yol olub. Geri qaldı mı? Orda qaldı gözlədə Musani məlumat yox. O üçün təaqdir ki, ya 2-ci ya 3-cü. Yo düşlər. Və bunlar gəmiyə mindilər. Qəflətən musafirəmə görürük ki, bu adam gəmini dəşir. İndi burada deyişir yoxsa köhnəldir? Bu barı nəzərlər var. Çünki dəyişmək başqa bir şeydir, köhnətmək başqa bir şeydir. Aləməzən qeyd ediləcəyi ki, məsələn burada Ərəb dilinin kəlmənin mənası dəyişmək yoxsa köhnətməkdir? Çünki məsələn dəyişmək olsa, gəmi dəyişər batacaq olsuz da, oraca mətf var axı. Hər halda ki biz dəyişməyə deyək. Bu müəyyən müdaxilədir gəmiyə. Yəni gəminin görünüşün dəyişir. Musafir mə etraz edir. İki çax bizim şərtimiz budur ki, sən səbirli olacaqsan. Musa peyğəmbər bu etirazından peşman olur. Və söz verir ki, yaxşı, mən səbir olacağam. İkinci məsələdə bu musahib, həm bu adam, adın Xızır billi, birdən cavanı öldürür, birdən uşağı öldürür. Musa peyğəmbər etiraz edir, niyə sən bu uşağı öldürürsən? Deyir, axı sən səbirli olmalıydın. Düzdür? Səfər yolunda bunlar çatırla bir də məhəlləyə, belə məntəqəyə. O məntəqənin cəmaatının heç bir xeyir görmürlər. O məntiqac cəmaatı bunları heç bir qonağı pərvərli eləmir. Demişlən, deyə biləmsə biz demişən salamları almırlar deyə. Vid keç çörək vermirlər. Bunlar qətiyən bunları qəbul etmirlər. Bu hörmətsizliyim, bu diqqətsizliyim, bu qonaq pərvərsizliyim müqabilində bu adam aşmaq üzrə olan bir divarı düzəldir. Həm bu qızdır. Təəssüf halda pulsuz. Heç bir şey istəmək. Divar vardı, aşmaq üzrə idi, onu düzəldir. İndi divar deyək, hasar deyək, belə bir şey. Burada divar yazın. Və Musa peyğəmbərlə danışır ki, axı sən niyə belə eləsən? Bunlar heç bir şey bizə vermədilər. Qonaq evərliklər də yox. Sən üstə Gabulaçın iş görürsən, pul da almırsan. Bu mərhələdə artıq Musa peyğəmbərlə bir də Xızrın həm adam məsələsi bitir bu anda. Dilsə söz vermişincə səbirli olasa, amma sözə əməl eləmədim. Nə ki mən iş görmüşəm, burada hamısı ilahi əmrə əsasən eləmişəm. Yəni əziz bu bizə nə mesaj verir? Biz oxumuşuq dərslərimizdə biz aləmimizin sığ tarixini danışmırıq. Qızaxın qeydillik, həm tarix billik, o ən aşağısı bir tarix billik. Billik İbrahim, Musa, Yahya, Blaçim olub. Ən azı onu billik. Həm ələrdən e, bizə verilən simaricilər. Bəziləri əxlaqıdır, bəziləri psixologiyadır, bəziləri hərbidir, oxumuşu çuya qədər. Düzdür? Qoh, bununla biz də məsələ olduq. Bəzi məsələlər var ki, biz onun görürük pisdir. Amma həqiqətdə yaxşıdır. Qurandə ayə var, təqər 214-dür, 216. içindən birindədir bəqi bilə. Elə şeylər var ki, siz onu yaxşı bilirsiniz, amma pis olduğu üçün Allah onu sizə vermir. Necə məsələn, övlad validən telefon istəyir. Övladın zehininə görə telefon yaxşıdır. Amma validin nəçi yox? Nəziandı, vermir. Dirəşəndəki hökmən yox, ver ata, ana verməlisən, axırı bezid verir. Bunun bezi verməliyi validini izdi iz, deməkdir ha. İzni deməyir. Bizə belə qarışdırla. Allah izin verəcək bu adam zalımdır. Yo, izin başqa bir şeydir. İzin bu halda bezməkdir. Çün dində məcburiət yoxdur. Balam gör ki, mən olmaqsam Jezidəm, mən Sən olmaq istəmirəm. Mən olmazsam Firun, Nəmrud, Şəddad, Əl-Haman, Qarun. Yoxsa olmazsam Məslim. Deyim mən olmazsam Məslimam. Mən bunu istəmirəm. Deyir yaxşı. Allahıma baxdı, yaxşı deməsi ictiad etmə deyili, ictiad deyil. Dində məzəhət yoxdur deyə bir qanunun göstəricisidir. Yəni bezmək idi. Səncə artıq tirəşmirsən, olmazsan zalim, vur. Özün bilirsən, məndən demək. Bəzi halda validən bililir, müəllim bilə, gör tələbə və yaxud da nə bilim şagird, nə bilim övlad, dirəşi. Deyir bu məndən demə ya, də özün bilərsən. İndi validən özün bilərsən sözü validənin razılığını bildirir. Təbəki yox. Bu bir ikincicə bir ayə var ki, elə şeylə var ki, siz onu pis bilirsiniz, amma əslində yaxşıdır deyə mən onu sizə verirəm. Məsələn, xəssəli. Mən bu danışmışam əziz əqad dərslərində kifayət qədər orda çox uzatmayım. İnsan xəstənin dostunu düşmənən tanıyır, canın qadrını bilir, pulun qadrını bilir. Qalsın kim alsa, kim alsın bilə bilər. Bax bu Musa peyğəmbəri həmsin. Gözdə gözün görkəmlə pisdir. Biz bəzi müəyyən mənzərlər görürük, həmdə qara qəbrli. Yox. Bax bizim evimizi yıxan tez qara verməliyimizdir. Bəzi məhəmməxanam gedə yolundan yanında olan. Sən qızı tanıyırsan? Onu min dəyə yozursan və ya müəyyən bir oğlandır, va o gündənki qız və oğlan e, dinlər olsunlar, ikisindən biri. Oğlanın yəni xanımi var, onu min dəyə yozursan. Sən bunu görürsən, gör gözün səni niyə aldadmalı da axı? Nəysə onu başqa-başqa yerə yozursan. Bəlkə bunun qorusudur, bacısıdır, qardaşının yoldaşıdır, gəlin bacısıdır. Vəsar vəsarə. Niyə insan pisə yozur? İnsan nə marağı var ki, müəyyən bir görüntünü pisə yazır. Niyə? Nə marağı var burada? Sən niyə yaxşı yazmırsan? Bax nə niyyətin var? Yaxşınısən, yaxşı yazardı, deyir. Sən nə pisə yazsan bunu? Musa peyğəmbər bu xəzərhəvətində Musa peyğəmbər demirəm, məsələn, sən kəsə şorusan, flan. Səadə sual soruşur, uşağı nə öldürürsən? təyici ilahi bir əmrlərin əsasında mən bunu görmüşəm. Allah əgər Allah sənin mən tərəf yönəldibsə, Allahın ünətdə yönəldi şəh səfiş görməz. Bunların hamısı izahları var ki, gələcək nişablar deyəcəyiz gələn dəstərimizdə.